Burada paylama qanununu tətbiq etməyimiz istənilir. 1/2 vur (2a - 6b)^8 ifadəsi verilib. Misalı həll etmək üçün onu artıq yazı dəftərimə köçürmüşəm. Buradadır. 1/2 vur (2a - 6b)^8. Gəlin yenidən yazaq. Gəlin bunu rəngləyək. Onda 1/2 də bir dəfə biraz boşluq buraxım. 1/2 vur (2a - 6b). Deməli 2a - 6b x6 6b üstəgən 8 üstəgən 8-i bu rəngli edəcəm üstəgən 8 1/2-ni paylamalıyam əgər 1/2-ni ümumi ifadəyə vursam onda 1/2-ni ifadənin hər həddinə vurmalıyam deməli bunu 1/2-ə vuracam bunu da və bunu da 1/2-ə vuracam Deməli, 1/2 vur 2a. Gəlin, eyni rənglə edək. 2a-nın haradan gəldiyini görürsünüz. 1/2 vur 2a -- 1/2 vur 6b - 1/2 vur 6b + 1/2 vur 8. 1/2 vur 8. Cavab nə olacaq? Gəlin baxaq. Burada 1/2 vur 2a var. 1/2 vur 2 1-ə bərabərdir. Onda sadəcə a qalacaq. Daha sonra 1/2 vur 6b çıxılır. 1/2 vur 6-nın cavabının nəçə olduğunu hesablaya bilərsiniz. 1/2 vur 6 3-ə bərabər olacaq və sadəcə b-yə vuracaqsınız. Onda cavab 3b olacaq. Daha sonra 1/2 vur 8-i toplayırıq. 8-in yarısı 4-dür. Yətdə dediyiniz kimi 2 də 8-ə bərabərdir. Deməli 4 olacaq. Deməli bu a + 3b ^ 4 a + 3b ^ 4-dür. Gəlin bunu yazıb cavab a + 3b ^ 4 olacaq. Diqqət edin ki, burada sadəcə verilənlərin yarısını yazmışıq. 2a-nın yarısı a-dır. 6b-nin yarısı isə 3b-dir. Burada çıxılsın 6b verilmişdi. Amma indi o 3b oldu və üstə gəl 8 əvəzinə üstə gəl 4 olacaq. Cavabımızı yoxlayaq, düzgündür. Gəlin daha bir misal həll edək. Burada ən böyük ortaq böləni tapmaq üçün paylama qanununu tətbiq etməmiz istənilir. Burada 60m - 40 verilib. Gəlin yazı dəftərlərimizi yenə götürək. İfadəmiz 60m - 40-dur. Çıxılsın 40 60m Və 40-ın ən böyük ortaq böləni neçədir? Ağlımızı dərhal 10 gələ bilər. Burada dayanıb düşünə bilərik. 60 10-a bölünə bilər ya da 10 * 6 60 edir. Və burada m də var. Bunu 10 * 6m kimi hesablaya bilərsiniz. Digər nə isə 10 * 4 kimi baxa bilərsiniz. 10 hələ də ən böyük ortaq bölən deyil. Bunun səbəbini soruşa bilərsiniz. Çünki belədə 6 və 4-ün ortaq vuruğu var. Onların ortaq vuruğu 2-dir. Siz əslində ən böyük ortaq böləni ayırırsınızsa, qalan vuruqları bir-biri ilə ortaq vuruqları olmamaldır. Gəlin 60 və 40-ın ən böyük ortaq bölənini tapmağa çalışaq. 2 * 10 20-yə bərabərdir. Siz əslində 20-ni vuruqları ayıra bilərsiniz. Burada 20 və 30m var. Bağışlayın, daha doğrusu 20 və 3m 40 ədədi əslində 20-yə və 2-yə bölünə bilər. İndi isə 3m və 2. 3m və 2-nin ortaq vuruğu yoxdur. Hər ikisi tamamilə vuruqlara ayrıldığını bilirsiniz. İndi isə əgər bu etdiyimin qarışıq olduğunu düşünürsünüzsə, onda ən böyük ortaq böləni 60-ı sadə vuruqlara ayıraraq tapa bilərsiniz. Siz 60-ı 2 x 30, onu da 2 x 15. Onu da 3 x 5 kimi yaza bilərsiniz. 40 60-ın sadə vuruqlara ayrılmasıdır. 2 vur * 2 * 3 * 5. 40-ı sadə vuruqlara ayırdıqda isə 2 * 20, 20 isə 2 * 10-dur. 10 isə 2 * 5-dir. Burada gördüyünüz 40-ın sadə vuruqlara ayrılmasıdır. Ən böyük ortaq böləni tapmaq üçün bacardığınız qədər çox sadə ortaq vuruq tapmalısınız. Burada 2, 2 və 1, 5 var. Dəyindiyimiz kimi 2, 2 və 1, 5. Siz bunu 3 2 və əlavə 1 5 edə bilməsiniz. Çünki burada nə 3 2, nə də əlavə 1 5 var. Burada sadəcə 2 2 və 1 5 var. 2 2 və 1 5. Ən böyük ortaq bölən 2 * 2 * 5 olacaq. 2 * 2 * 5 4 * 5 deməkdir. 4 * 5 20 edir. Bu ən böyük ortaq böləni sistematik olaraq tapmağın bir yoludur. Amma hər halda artıq 20-nin ən böyük ortaq bölən olduğunu bilirsiniz. Gəlin onu vuruqlarla ayırıq. Deməli bu 20-yə bərabər olacaq. Deməli 60 m 20-yə bölünür və cavabda 3 alınır. Sadəcə 3 m qalacaq. Daha sonra 40 20-yə bölünür. Və sadəcə 2 qalır. Çıxılsın 2. Gəlin bunu yazaq. Bu 20 vur 20 vur 3 m - 2 olacaq. Bir daha düzgün etdik. Sadəcə ən böyük ortaq böləni tapdıq, çünki 3və 2 xüsusilə 3və 2 nisbi olaraq sadədir. Nisbi olaraq sadə onların bir xaric ortaq vuruqlarının olmaması deməkdir.